Salam əziz dostlar. Biz Ceyhun qardaşımızın ət dükanını əgər halal yolla, bismillahla kesilmiş heyvan ətləri almaq istəsiniz, mütləq bu məkana gəlin. Müqəd yolun çıxan kimi yolun sağındadır. Allah Ceyhun qardaşımıza can sağlığı versin. Bir yaxın qardaş bayaqları zəng etdik ki, Əsəminatlı ailələrə kesib qurban paylamaq istəyirəm. Bizim kanala təval edir, bir yerdə paylamalı. Mən də böyük məmuniyyətlə, qurban kəsildi, Allah qabul edəsin, adın çəkməsini istəmədi. Onu da xatırladım ki, bu vaxta can 5 ildir kanalımız fəaliyyət göstərir. Bizə müraciət edən insanlar, statistikaya baxmayacağım, ancaq öz hesabı ilə artan insanlardır, kəsibçuluq görmüş insanlardır. Belə, varlı insanları görmədim ki, gəlsin bir müraciət edəsin, xahiş etsin bizdən göstərək, kəsib insanları kimi ehtiyacı var. Varlıların əksəriyyəti nam yayıqdır. Özləri kesib, özləri də yiyir. Allah hamını kəsib qurbanları qəbul edəsin. Sağ olunuz, var olunuz.